Assalamualaikum dəyərli dostlar və dəyərli izləyicilərimiz. Hər zaman olduğu kimi həftənin 5 günü mən hər gün saatlarınız 12:00 göstərəndə sizə nuş olsun deyirəm və təbii ki, teleməkanın ən baxımlı, ən ləziz, ən dadlı və ən reytingli mətbəx verilişi olan nuş olsun artıq efirdədir. Gününüz uğurlu olsun. Bu gün də bizim mətbəxdə qonaq var, qonaqlar var. Qonaqlar isə Yumiza restoranındandır. Xoş gördük Yumiza restoranı. Və bax, yenə yadımdan çıxdı da. Nə deyəm? Minayi. Bax, bax, hər dəfə yadımdan çıxır da. Minayi xanım, xoş gördük. Xoş gördük. Necəsiz? Yumiza da işləri necədir? Şükür. Pizzaların... Bu günə varmız da pizza? Yox, bu gün yoxdur. Yaxşı, o zaman mən gələrəm. Yumizaya orada qəşən bir pizzaları çəkərik, çəkiliş edərik. Bir də bizim qonağımız... Azər. Azər, bu gündə nəyimiz var mənədə? Tuna salatı. Tuna salatı. Bəs Minayə? Risotto hazırlayacaq. Minayə. Risotto krevetka ilə hazırlayacaq. Risotto krevetka ilə? Oho, əla. Bir də imkanımız olsa penarabiyata. Penarabiyata, bir də? Bir də bruschetta. Bir də bruschetta. Bruschetta çox qəşəng. Mənim ən sevdiyim qəlyanatlardan biridir bruschetta. Bruschettanın özəllikləri var və onu bugün Yumizanın əlində necə hazırlanır, Yumizanı necə hazırlayır, necə təqdim edir, onu da görərik. Hə, başlayaq. Nədən başlayaq? Necə şeydən başlayaq, yeməkdən başlayaq. Hansı yemək? Krevetka ilə, risottodan başlayaq. Mən məlkə bu suyu qoyum, orada qaynasın. Olar. Hə? Nə üçün deyirəm? Çünki mən öz sobalarımın xasiyyətini bilirəm. Onların xüsusiyyətinə görə bir az ki isindi, bir az ki çox isti oldu, digər gözləri yamır. Ümumiyyətlə, elektrik sobaları hamısı belədir ya. Amma mən bana bir sözlə deyim, evdə mən qaz işlədməkdənsə daha çox elektrik işlədməyin tərəfindəyim. Qaz yəni, təhlükəlidir. Necə? Təhlükəlidir. Yəni, o bir yana qalsın. Mən şəxsən öz evimdə belə, bax, artıq başlamış o təmirlərə və belə bir planlaşdırmışam ki, orada qaz olmayacaq, mətbəximdə qaz olmayacaq. Yalnız elektrikdən istifadə edəcəm. Öz qaydasında təbii ki, necə lazımsa olmalıdır. İndi başlayaq. Risottanın hazırlamağına. Risotto üçün... Krevetkanın üstünə zeytinyağı əlavə edirik. Bunu qovuracaq. Arana qoyum, soğan su. Sən də soğan su. Soğan doğruyuruq. Soğanı xırda-xırda doğramaq lazımdır. Xırda-xırda doğramdır. Yumizada bu, deməli, risottanın yalnız bir növ verilir, yoxsa? Qızıl balığla da eləyirik. Hissə verilmiş qızıl balıq. O da var. Qızıl balığına qəşən pizza da olur. Var Yumizada elə pizza? Yox. Qızıl balığına yoxdur pizza? Mütləq salın menüyü. Mütləq. Mütləqə. Bax, mən bu yaxında gələcəyim inşallah. Mən inşallah istəyərdim ki, orada bax, balıqla qəşən pizza olsun. Çünki balıqla həqiqətən də çox maraqlı olur. İstəsəz dəsturun da, bax, mən deyə bilərəm. Sadı xəmirin üstünə... Sosu yalnız mayonez əlavə edirsən və yaxud da tabaskonu mayonezlə qarışdırırsan, tabasko acı biber sosudur və onu qəşə mayonezlə qarışdırırsan, çəkirsən xəmirin üstünə, onun üstündən qızıl balığı doğruyursan, hissə verilmiş yox ha, çiğ qızıl balıqda. Onun üstündən yığırsan onu, duzlu xiyarın içini çıxarmaq şərti ilə lətli hissəsini doğruyursan, kapersə xırda-xırda doğruyursan onun üstünə əlavə edirsən, şüydün zox hissəsini yarpaq olmamaq şərti ilə doğruyursan onun üstünə əlavə edirsən, onun üstündən mozzarella peyniri, bir az da onun üstündən acı keçub və nuş olsun. Və təbii ki, servis zamanı italyanlar bizdən inciyər, ona görə də onların bizdən inciməməsi üçün biz ora yaşıl reyhan qoyuruq. Krevetkalarımız börtlənir. Krevetkanın isə mənə görə bir özəlliyi var. Krevetkanı ki, bişirəndə onun üstünə bir bağlıca ax şərəb əlavə eləmədi. Sonra o ax şərəb onun canına keçəndən sonra bir az da ora kanyak döküb, onu yandırıb kənara çəkmədinsə, mənə görə onun ləzzəti tamam fərqli olmur. Hə, kərəyağımız əriyir. Yağını əridirik, soğanı qovuracaq sonra.
sonra yumru düyü var. Yumru düyü. Biraz qovuracaq. Ondan sonra... Yumru düyündə risotto düyüsü. Hə, risotto düyüsünü qovuracaq. Risotto düyümüz hardadır? Risotto. O soğan onun üçün çox olmaz. Yox, yaxşıdır. Baxın, baxın, mənim dedim. Mənə deməkdir. Hə, Azər, nə hazırlayırsan və nədir bunlar? Tuna salatı. Tuna salatı? Bəli, bəli. Aha, tuna salatı üçün bizə nələr lazımdır? Bir ədəd qaynanmış kartof. Bir ədəd, hə, bişmiş kartof. Bir ədəd yumurta qaynanmış. Bir ədəd? Bir ədəd yumurta. Beş ədəd kahı. Beş yarpaq kahı. Bir ədəd xiyar, qabıqan, deyilsən. Həm içini, həm də qalətliyisəsini. Aha. Bir ədəd pomidor. Sarı biber, 200 gram tuna. Tuna balığı, tam balığı. Zeytunlu, 2 ədəd. Qara zeytun, üzərinə qoymaq üçün. Aha, bunu o zaman hazırla. Mən isə bizim sponsorlarımızdan danışmaq istəyirəm. Bizim baş sponsorumuz kərə ətirli, kərə ləzzətli möcüzə yağlarımız var ki, möcüzə yağlarının ləzzəti, dadı, kərə ətiri, kərə ləzzəti istənilən yeməyi öz ağışına alır və onun dadını, ətirini, təravətini tamamilə dəyişir. A, D, Y vitaminləri ilə zəngin olan möcüzə yağları ilə bişirilən pulovlarımız, hazırlanan salatlarımız, qızartmalarımız, bir sözlə, bütün yeməklərimiz yüksək keyfiyyətdə, yüksək ləzzətdə olur. Təşəkkürlər bunun üçün möcüzə yağlarına. Təşəkkür bizim özəl sponsorumuz olan, dostumuz olan Özgür Şefə. Özgür Şef artıq Bakıda və özəl restoranı ilə xidmətinizdədir. Burada bir-birindən ləzzətli sucuklar, köftələr, ət yeməkləri var. Buyurun, bu yeməklərin dadına özünüz orada canlı-canlı baxın və eyni zamanda da canlı musiqini qəşən rahatlıqla dinləyib orada istirahat edin. Özgür Şef hardadır? Megafon AVM-in 2-ci mərtəbəsi, Nobel Prospekti 15-də, telefon nömrələri 050-335-10-00-dır. Təşəkkürlər yerli istehsal, Naxçıvan istehsalı olan ləzzət toyuqlarına, xüsusi nəzarətlə bəslənilmiş, xüsusi nəzarətlə ki, halallıqla kəsilmiş və əl dəymədən paketlənmiş toyuğun bütün hissələrini ayrı-ayrılıqda qablaşdırma şəklində marketlərdən əldə edə bilərsiniz. Təşəkkürlər ləzzət toyuqlarına. Təşəkkürlər Oba Market-ə. Oba Market-də gün ərzində istifadə edəcəyiniz 700 adda məhsul var. Yuyucu tozlardan tutmuş ədviyyatlara qədər bütün məhsulları yüksək keyfiyyətdə aşağı qiymətə yalnız Oba Market-dən əldə edə bilərsiniz. Oba Market-in əsas iş prinsipi bundan ibarətdir ki, onlar markaya yox, məhz keyfiyyətə üstünlük verirlər. Təşəkkürlər bizim tarla, yerli istehsal, yerli məhsul olan bizim tarlanın soyulmuş, doğranmış və soyulmuş pomidorlarından alıb istənilən yeməkdə rahatlıqla istifadə edə bilərsiniz. Ləzzətinə isə söz ola bilməz. Təşəkkürlər Fayda Tikiş Kampaniyası. Mənim üçün hazırladığınız, dikdiyiniz, bax bu, üniforma üçün. Cəlil bəy başda olmaqla bütün Fayda Tikiş Kampaniyasına təşəkkürlər. Və təşəkkürlər Yumiza restoranı. Azərbaycanda İtalyan restoranları artıq çox sevilir və hər kəs də İtalyan restoranlarına üz tutur. Onlara bir sözlə tələbat daha çoxdur. Amma Yumiza restoranı kimi, Yumiza Pizzeria restoranı kimi restoran, ikincisi İtalyan mətbəxi olan ikinci restoran başqa heç bir yerdə ola bilməz. Burada bir-birindən ləzzətli pizzalar, pastalar və eyni zamanda da lunchla var ki, rahatlıqla nahar yeməklərində gedib, orada necə lazımdır, könül xoşluğu ilə nahar edə bilərsiniz. Təşəkkürlər Yumiza restoranına. Hə, indi keçirik nəyə? Pizzə üçün çörəkləri qızardacaq. Aha. Harada? Sobada? Aha, sobada. Mən sizə tosterdə verə bilərəm. Sobada da qızarda bilərsiniz. Sobada qızardaq. Sobada, ən yaxşı sobada qızardırsınız. Yaxşı. Küveyt verim, yoxsa? Düz qab olsa bəs edir. Aha, onlar. Nə var, belə qəşəm pizza qabları var. Və bunlardan alıb pizza hazırlamaqda rahat istifadə edə bilərsiniz. Böyük supermarketlərdə olur, bax, belə pizza qabları. Altdan dəlikləri olur, ona görə ki, xəmir yapışmasın. Çünki istilik görəndə xəmir istər-istəməz nəmliyi verir və o küvətə yapışma ehtimalı daha böyük olur. Ona görə də yapışmaması üçün, bax, belə dəliklər olur bu qablarda, xüsusi pizzalar üçündür. Qiyməti yadımdadır. Bilməm, 7 manat almışdım, 18 manat almışdım. Bruschettanın çörəyini yağ vurub qızardırıq, yoxsa? Alın
pomidoruna yağ vuracaq, ona görə çörəkləri belə. Pomidoruna içliyi necədir? İçliyində pomidordur, qabıq hissəsi gedir. Bir diş sarımsaq olacaq, oregano, zeytun yağı. Oregano və zeytun yağı. Azər. Bəli. Burada kahıdır, təzə xiyardır, limon şirəsidir, zeytun yağıdır. Bunlar qarışdırıldı, qoyuldu bir boş qabın içərisinə. Onun üstünə sarı biber. Yox, aydınlığı ilə dedə. Yəni, sarı biber doğranıldı, samanvarı şəkildə. Pomidor qabığı doğranır, həmin kimi. Üstünə dekor kimi. Dekor kimi. Bu dekor kimidir, yoxsa eyni zamanda dadına görə də? Dadına görə də belədir. Görünüşünə görə də ki, yaxşı görünmək. Bir də ki, yanında dekor kimi xiyar qoyulur. Bəli. Düzdür. Nazi samanvar. Səhər-səhər yemək yemişsən, qədər. Yə, səhər yemək yemişsən. Bu danış da bunu da. Bu danış da. Mən öldüm axı burada. Danış da. Deməli, pomidor, yəni bu dekorunu əlavə, mən hər zaman bizim aşbazları deyirəm ki, rahat olun efirdə. Hər zaman rahatçılıq olmalıdır. Necə ki, mətbəxtə. Mətbəxtə dil tökürlər bunlara. Baha, vay o günə bir yemək soruşasan da bundan da. O yemək, bütün yemək çeşnisində olan bütün yeməklərin hamısını bir-bir adını sayır. Hamısı necə hazırlanır, nədir, nə formada olur. Amma bura gələndə sizlər üçün. Minayə xanım. Nice ol, taxtım. Axır gecəsiz dedik. Minayə xanım. Dəli. Deməli, pomidoru xırda doğrayırıq. Hə. Üst hissəsini doğrayırıq. Yalnız lətti hissəni. İşini nə edirik? İçində başqa yeməkdə istifadə edə bilərik də. Misal üçün, nədə istifadə edə bilərik? İçində pomidor gedən yeməklər. Sote var, ona vura bilərik. Ət yeməyi var, sote. Aha, pomidoru xırda doğradıq, yaxşı. Lətli hissədən pomidoru xırda doğrayırıq. Onun üstündə nə əlavə olunacaq? Başqa nə olacaq? Sarımsaq bir diş, zeytun yağı, bir də oregano. Biraz da duz istəyir, zövqə görə. Zeytun yağı, bir də ki, oregano. İtalyan mətbəxində bir yeməkdə var. O qədər çox sevirəm onu. Düzdür, sadə yeməkdir. Bizdə ona hazırlayanda çox vaxtı deyirik ki, ki, makarondur da. Makaron da pomidor sosunda, amma yox, həqiqətən də onun dadı bambaşqa olur. Mən indi reklam vaxtında baxaram soyucuma. Amma baxıram ki, burada, əslində o mənim yadıma haradan düşdü. Mən verilişə başlayanda, bax, buradan başladım. Və burada o makaronu görəndə, həqiqətən də, bax, indi də onu görəm, ağzım zulanır, o yemək yadıma düşür. İndi ikinci hissədə yaxşı. Yumizanın icazəsi ilə mən onu hazırlayaram. İnşallah. Hə, nə deyirsiniz? Olar. Bu makaronlar çox qəşən yemək olur, çox ləzzətli. Özdə, bunun üçün mən nə sos hazırlayacam. Bu bizim darlanan pomidorunla. Blenderda onu qəşən keçirdirəm. Heç blenderdən keçirdirmək ehtiyac yoxdur, doğranmış pomidorlardır. Rahat onu istifadə edəcəm. Biraz duru olsun günlərə. Yaxşı, mənim gözüm üstə. Amma yox, dünəndən də orada varım idi mənim. Dünən axamısını işlədmədim. Dünən mənim soyducumda bizim darlanan... Bax, qənaət var, qənaət var. Bizdə qənaət həmişə. Deyirəm də. Mən deyirəm də, bax. Dünən yarısını işlətdim bunu. Yarısı qaldı. Yarısını da bugün işlədəcəm. Dünən biz bundan nə hazırlamışdıq? Hə? Deməli, yadıma düşdü. Deməli, dünən qəşən kənd çolpası gəlmişdi bizim üçün rayondan. Haradan gəlmişdi günlərə? Şəmkirdən. Bax, bütün Şəmkirlilərə buradan salam göndəririk. Şəmkirdən bizi üçün bir dənə qəşən, bir dənə yox, dörd dənə idi də. Dörd dənə qəşən kənd çolpası gəlmişdi. Kənd çolpasını mən də doğradım. Onu qəşən yudum, duzlu suda saxladım. Duzlu suda saxlayandan sonra onu kərə yağında qovurdum. Qızartdım. Kərə yağında qəşən onu qızartdım, 200-dir. Duzlu istiyotu öz qaydasında. İstiyot yalnız o qarışıq rəngli istiyotlarım var, ondan əlavə eləmişdim. Sonra bunu qızartdım, qoydum bir kənara. Bunun üstü üçün də soğanı doğradım nazi-nazi. Kərə yağında qovurdum. Sonra neynədim? Reklamdan sonra deyərəm. Hə, başladıq həmin ondan. Deməli, soğanı qovurdum kərə yağında. Onun üstünə bizim tarlanın pomidorunu tökdüm.
O qəşəng orada suyu çəkildi, biraz da ləti qaldı. Orada artıq başladı qızarmağa. Ondan sonra oradan bir dənə qəşəng reyhan. Sonra o yağlı pendirdən ala bilədim. Qəşəng qarışdırdım və bir başa toyuğun üstündən. Bir ləzzətlə onu qəşəng noş elədi ki. Ay, yumizə. Bəli, şirin. Bəli, italyanca necə deyir? Günlərə, italyanca bəli necədir? Sən bilməmiş olmasan. Tez bir dənə baxırsan, mənə deyirsən. Deməli, soğanı qovurduq. Qovurduq. Aha. Düyünü əlavə elədik. Biraz düyü də qovrulur. Düz otanı. Aha, düz otanı. Sonra ağ şərəb əlavə eləyəcək. Aha. Valla, soğanı mənə gəl çox deyir. Öləcək. Hə? Yoxdur. Ölməsə öldürərik. Deməli, ağ şərəb də əlavə eləyirik, qovururuq. Sonra göbələk. Bu göbələk nə üçündür? Bunun içini əlavə eləyəcək. Bunun içini əlavə eləyirik. Hə, ən sonunda onun içini. Aa, bir də risotto çox qəşəng olur porçini göbələklə. Porçini. Günlərə, porçini göbələklə. Porçini göbələk çox qəşəngdir. Göbələyin qurulması özdə ən bahalı. Ən bahalı. Bəli, nədir günlərə? Si. Si. Nə hazırlayırsınız? Yumiza. Si. Hə, bruschetta necə hazırladınız? Bruschettadan da danışaq. Bruschetta üçün çörəyi qovurduq, qızartdıq. Üzərində pomidordur, oreqanadır, sarımsağdır. Zeytun yağıdır. Aha. Əlavə elədik, qarışdırdıq, duz yoxdur sövqə görə. O quruşkada döktüyümüz nə idi? Çax. Şərab. Aha. Qədər, hələk. Mən də var burada. İstədiyim o italyan yeməyini hazırlayıram. Deməli, tava dağ istidir. Əla, əşən. Burada aynə fırlanmağa. Oba marketdə hər bir şey var. Səbətimiz hər zaman doldu. İstədiyimiz yeməyi, istədiyimiz vaxt rahatlıqla hazırlaya bilirik. Və belə spiral makaronlar var. İsti tavaya əlavə elədim makaronu. Biraz qarışdırıram. Çaynıqda isti suyum var. Əla. Amma az deyə bu. Bu biraz da artırım. Tez qoyum onu. Bu da tez-tez qarışdırmaq lazımdır ki, makaron içərisində yanmasın. Hə, tuna salatından Azər, sən bir dənə orada tez tuna salatını yenidən təkrar eləyirsən, bir də bruschettadan danışırsan, mən də burada makaronu qovururam. Zeytinyağını. Aha. Nəzini uzun çox doğruyur. Bir ədəd xiyar qabığını içində. Aha. Qaynanmış kartoşkadır, bir ədəd orta bu. Bir ədəd yumurtadır. Tuna balığıdır 200 qram. Sarı bibərin qabığını vursan, uzun-uzun doğrayıb. Pomidorun əmkinin bir dənə. Zeytun yağıdır, 2-3 qaşıq, say qaşığı. 200 qaşıq zeytun yağı və? Zeytun özü qarası, qara zeytun. Qara zeytundan da istifadə edirik. Hazırdır salatımız. Bəli. Aha. Bir də bunun üstünə əvvəl John Sos deyirdilər. Orada nə var idi? Limon şirəsi, zeytun yağı, balzamik sirkə, sonra bir də sarımsaq püresi idi. Onu qəşən qarışdırdılar, bu salatda istifadə edirsiniz. İstifadə edirsiniz ondan? Xeyr edəm, istifadə edəməyəm. Necə? İstifadə edəməyəm. İstifadə edəmirsiniz. Onun sosu nə oldu? Sadə zeytun yağı və limon şirəsi. Bəli. Əhsən. Mən də makaronu biraz qovurdum. Niyə görə qovururam makaronu? Çünki mən bunun suyunu süzməyəcəm. Bunun üzünə çıxana qədər suya əlavə edirəm və o suyu tam öz canına çəkir və bununla birlikdə də qəşən bişir. Bu bişəndən sonra mən ona birisini əlavə edirəm. Bax, bizim tarlanın pomidorundan, sonra qoz ləfəsini xırda-xırda əlimdə ovub tökürəm bunun içərisinə. Kapers əlavə edirəm. Kapersdən, bax belə. Bu yazı ilə olur marketlərdə. Alıb rahatlıqla istifadə edə bilərsiniz. Yoxdursa da, heç narahat olmayın. Bax, belə uzun qablarda olur. Bax, belə bir şeydir içərisində. Bizdə göy çayda yetişir ancaq bundan.
Sonra bir də qara zeytun əlavə edəcəm onun içərisinə. Qara zeytun iyi. Mən qara zeytunu heç vaxt tumusunda məsələ görməm. Niyə görə? Tumu ilə olanda onun faydası da çox olur. Sonra ton balıqdan əlavə edəcəm ora. Qarışdırıram birlikdə. Ən sonda parmizan pendir, bir də acı biber. Makaronu belə pişirəndə onun özəl dadı var ha. Öz nişastası. O nişasta ilə birlikdə də çox qəşəng olur. Bu indi bu ilə bir yerdə qəşəng qaynayacaq. Qaynayıb verilişin sonuna qədər çatar. Mən bunu tam hazır formada göstərəcəm. Hə, Minayə xanım. Başqa nə hazırlayırıq orada? Risotto hələ hazır deyil. Risotto da geç hazır olandı ya, öz aramızda. Göbələk qovrulur. Göbələk qovrulur. Tərəvəz bulyonu əlavə elədik. 200 qram su ilə qarışdırıb əlavə eləyirik. Pişir. Aha, bu risottodan yenə danışaq. Risottoya, deməli, risotto düyüsü gedir. Krevetka ilə hazırlayırıq. 6 ədəd krevetka. Sonra ağ şərab əlavə eləyəcək. Ağ şərab əlavə elədik üstünə. Ağ şərab nə qədər gedir? Təxminən, badim də. 100 qram. Risotto üçün nə qədər ağ şərab istifadə olunur? 200 qram. 200 millilitr. Aha. Aha, 200 millilitr, orada ağ şərabdan istifadə edirik. Bir çaş qədər. Birdən çox geçsə, onu suna əvəz edə bilərlər. Aa, geri gəlmişkən. Bəlkə kimsə onu şərabdan istifadə eləmək istəmir. İşkənədən istifadə edə bilər? Olar. Olar. Adi sudan da olar, işkənədən də olar. Biraz düzdür, dadı o dadı olmur, amma ki, yaxşı olur. Hə, bizdə bu kartof nə üçündür? Tuna salatına. Tuna salatına? Hə. Tuna salatı yenə varımızdır. Həminki deyil. Düzəldəcək. Hə, hələ onun kənarları var. Mən hələ bildim, artıq hazır deyə bu. Evet, evet. Yox, bir dənə tuna var, yoxsa necə? Bunundur, üzərində var. Hə, üzərində var, hələ saxlamışıq sadəcə. Haa, deməli bu hələ hazır formada deyil. Deməli, bunun içərisində var idi kahı, təzə xiyar, limon şirəsi, zeytun yağı, bunları qarışdırıb qabın içərisində, boş qabın içərisində qoyuruq. Onun üstündən sarı biberdən və pomidorun yalnız lətli hissəsini doğradıq, üstündən qoyduq, onun üzərindən. Ton balığı, sonra zeytunu doğrayırıq üzərinə qarı zeytundan, bir də ki, kartof və yumurta. Bəli. Aha. Risottamız burada hazır olur. O, sobam yanar, masam yanar. Hə. Deməli, göbələyi də qovurduq burada, krevetka ilə birlikdə risotto üçün. Mənim də burada makaronum hazır olur. Makaronu bir dəfə çox xoşum gəlir, onu sobada bişirəndə. Onun üzünə çıxana qədər su tökürsən, qoyursan sobaya, su canına çəkəndən sonra onun üstünə holland pendiri əlavə eləyirsən, holland pendiri də əlavə eləyəndən sonra yenidən qoyursan sobaya və holland pendiri üstündə əriyir, qəşən qızarır, makaron özü də tam bişmiş şəkildə. Sonra ton balığı. Adam var ton balığının yağını istifadə eləyir, adam var istifadə eləmir. Bunların fərqi yoxdur təbii ki, o baxır zövqə görə. Mən yalnız istifadə eləmirəm konservantlardan, deməli, yaşıl noxudla qarğıdalı dənələrini. Onları istifadə eləyəndə mütləq və mütləq yumaq lazımdır. Bundan əlavə edirəm həmin bax bu pomidor makaronun içərisinə. Bunu qəşən qarışdıraq. Ən sonda ora parmizan pendiri əlavə edəcəm. Parmizan pendiridir, bax, parmizan pendiridir, zeytundur, oreganodur, zeytun yağıdır. Zeytun da yalnız qara zeytun. Oreganodur, sonra yaşıl reyhandır. Bunlar
İtalyan mətbəxinin əsas ingredientlərindəndir. Və onsuz, mən inanmıram ki, hansısa yeməyi, hansısa italyanlı hazırlasın. Çünki onlar daima onu çox sevirlər və onlara daha çox üstünlük verirlər. Makaron artıq hazırlığa doğru gedir. Mən bunun sosunu da əlavə eləyim, rəngini. Amma az əlavə eləyirəm, ha. Çox əlavə etmirəm. Tam qızarmasın, makaron rəngi bir balaca dəyişsin. Makaron tam bişənə qədər bu sosu əlavə edirik ki, makaron o sosu öz canına çəksin. Bir sözlə, tam işi bitirənə qədər makaronun rəngi bir balaca dəyişməlidir. Bir də, burada məndə rəngli istiot var. Qarışıq istiot. Qarışıq istiotdan istifadə edirəm. Bütün yeməklərdə, mən bunu hər dəfə deyirəm. Bunun dadı, bunun ləzzəti yeməklərdə bambaşqadır. Yeməklərdə ləzzət demişkən, bütün yeməklərdə yağdan istifadə edirik. Bu yağ isə bizim baş sponsorumuz olan kərətirli, kərə ləzzəti möcüzə yağlardır. Möcüzə yağları ilə hazırlanan bütün yeməklərimizin dadı, ləzzəti bambaşqa olur. Çünki bunlar 100% təbii bitki yağlarından hazırlanıb və kərətirini, kərə ləzzətini hər zaman qoruyub saxlayır. Təşəkkür bunun üçün möcüzə yağlarına. Təşəkkür bizim özəl sponsorumuz olan, dostumuz olan Özgür Şefə. Özgür Şef Bakıda özəl bir restoran açıb, adını da qoyub Özgür Şef. Niyə məhz Özgür Şef? Çünki burada ətindən tutmuş sosuna qədər hər bir şey öz istehsalıdır. Çünki buradakı ət yeməklərinin ətləri nə az, nə çox düz 28 gün xüsusi texnologiya ilə bəslənilmiş ətlərdən hazırlanır. Çünki buradakı yeməklərin hər birinin texnologiyası yalnız və yalnız Özgür Şefin özünə məxsusdur. Təşəkkürlər Özgür Şefə və Özgür Şef harada yerləşir? Megafon AVM-in 2-ci mərtəbəsi Nobel Prospekti 15-də. Buyurun və istədiyiniz yeməyin dadına elə orada canlı-canlı Özgür Şefin öz təqdimatından əldə edin. Təşəkkürlər. Təşəkkür Naxçıvan istehsalı olan xüsusi nəzarətlə bəslənilmiş, xüsusi nəzarətlə və halallıqla kəsilmiş, əl dəymədən paketlənmiş ləzzət doyuqlarına, ləzzət doyuqlarının hər bir hissəsini ayrı-ayrılıqda qablaşdırma şəklində marketlərdən əldə edə bilərsiniz. Təşəkkürlər ləzzət doyuqları. Təşəkkürlər bizim tarla, bizim tarladan. Bax, mən də bu dəqiqə həmişə istifadə edirəm. Çünki rahat, nə qabığı soymağa vaxtım gedir, nə onu pörtlənməyə vaxtım gedir. Hazır soyulmuş, pörtlənmiş, doğranmış pomidorlar, bax, belə qablaşdırma şəkildə əldə edirik və bütün yeməklərimizdə də rahatlıqla istifadə edirik. Dada isə söz ola bilməz. Bu yeməyin ətri məni artıq dəli eləyir. Son balığının ətri. Bax, bunu artıq görürsünüz burada sosunu. Bu makaron elə belə, yəni suda pörtlənmiş makaron kimi yox, bu sosda bişmiş makaron olur. Acı biberi də qatıram bura. İndi qoz nəfəsi oraya əlavə edəcəm. Baş üstə ramen. Ramen deyir ki, ora bir balaca göyərti əlavə eləsən, daha qəşən olar. Mənim gözüm üstə ramen. Düzdür, reyhanım yoxdur. Reyhanla olanda yaxşı olur. Bir də ki, bu qoz ləfəsi var, ha. Qoz ləfəsini heç bir italyanlı ora qoz ləfəsi əlavə eləmiyor. Ümumiyyətlə, italyanlı bunu hazırlamayıb. Sadəcə olaraq, mən italyanlı texnologiyasına uyğun bunu hazırlamışam. Qaldı ki, qoz ləfəsini mən bir azərbaycanlı kimi sevərək o yeməyin içərisinə əlavə etmişəm. Və yeməyi də həqiqətən də ekskluziv ləzzət gətirib, ekskluziv dad gətirib. Hə, Yumizə restoranı. Bizim risottodan nə xəbər var? Bişir ələ. Necə bişir? Nə əlavə eləmişsiniz ora? Nə ilə bişir? Soğanı qovurduq. Qovurandan sonra düyə əlavə elədik, risotto düyüsü. Sonra ax şərab. Sonra tərəvəz bulyonu əlavə elədik. 200 qram su ilə qarışdırılmış. Bəs bruschettanı necə hazırlayırsınız? Mən eşitmirəm. Tirəyə qovururuq. Aha. Pomidorun qabığını kvadrat-kvadrat doğrayırıq. Oregano səpirik, bir diş soğan. Sarımsaq. Sarımsaq. Bir diş soğan və sarımsaq. Soğan yox, sarımsaq. Sarımsaq. Valla eşitmirəm, eşitmirəm.
Yəni, nə deyim? Ay, Rafiq, sən eşidirsən, atam. Səs elə iş olmaz. Mən bax, buradan bura eşidmirəm, Azər. Biraz bəhdəndinə, həqiqətən eşidmirəm. Sən deməli... Doğruruq. Aha. Dondurun qabını. Kvadrat var, bazı bazı doğruruq. Üstünə origano səpirik. Bir diş sarımsaq. Əzliyi. Qarışdırırıq. Çörəyin üstündə qızardılmış baget çörəyin üstündə servis edirik. Bəs bruşettanın başqa növləri necə var sizdə? Başqa növləri? Belə verir, bir növlü kimi. Yoxsa yalnız bir növündən verirsiniz? Mənim də bir növlüdür bən. Bəs Azər, sizdə uşaqlar üçün necə? Hansı yeməklərdən var buterbrotlardan? Bəlkə bir-iki dənə buterbrotlardan sayasan? Uşaqlar üçün var mini burgerlər. Krep sendirsizlər, varıb balaza balaza. Keçən dəfə bax, burada burger hazırlamışdınız və çox evdar xanımlar bizə yazdılar ki, o burgerin dəsturuna biz bir daha öyrənmək istəyərdik. Bəlkə onu bugün təkrar eləyəsiniz? Hazırlayıq. Hə, Minayə xanım? Bəli. Burgerlə. Hazırlayıq, yoxsa tərkibindir? Tərkibindir, yoxsa hazırlayıq. Kahıdır. Aha. Burger çörəyimizi qızardırıq. Keçdə. Üstünə kaha vururuq. Turşu xiyar, nəzi-nəzli olan. Sveci xiyar, nəzi-nəzli olan. Pomidor nəzi-nəzli olanı. Toyuq əti istə toyuq əti, malat istə malat vururuq. Üstünə bir çiz pendiri vururuq. Üstünə də nə? Pendir. Pendir. Nə pendiri? Holland pendiri. Holland pendiri. Ha? Burgerlər üçün xüsusi pendirlər olur onlardan. Xüsusi pendirlər olur burgerlər üçün. Ha? Kvadrat şəkildə hazır gəlir. Aha. Ondan boyu. Ondan doğruysanız. Əlavə edirsiniz. Əlavə. Şəhə əriyir. Əriyindən sonra da onu bir şey isəyir. Şəhə əriyirsiniz. Hər bir şey öz qaydasın. Sizə bu sakitliyi mətbəxtə hər zaman canlanma olmalıdır. Həqiqətən, yəni mətbəxtə bir odlu, aloğlu oynama, canlanma yoxdursa, yəni, orada bir stüm olmalıdır hər zaman. Yüksək əhval ruhu olmalıdır. Mən... Ooo... Makaronum... İslam! Ay, İslam! Bu! İslama bax, oradan nə qışqırır? Bəli. Bəli, yox, İslam. İtalyanca. Si! Gəl, Rəmək İslam. Bax, bu makaronun dadına elə birinci sənə deyəcəm, bax, baxasam. Bir başa bax, sənin yanına gələm. Mənim çox sevdiyimdir bu. Bu dad, bu... Artıq hazırdır. Öz sosunda hazırladım, ağam. Öz şirəsində, öz sosunda ton balığı əlavə etdim. Sonra burada qoz ləpəsini xırda-xırda doğradım, əlavə elədim. Kapers doğradım bura, 5-6 dənə. Kapers olmasa da olar, narahat olmuyor. Yəni, bir dənə bu yemək üçün bir banka kapers almağa ehtiyac yoxdur. Sonra pomidor, amma mütləq almalısınız bizim tarlada. Çünki bu yeməyin əsas dadı, ləzzəti elə bax, o bizim tarladadır. Bir də ki, yağlı pendirdən. İtalyanlılar parmizan işlədirlər. Məryan xanım da parmizan hamısını işlətdi. Var burada, qalır. Var? Hə. Da orada, hə? Bana deyəsən. Həmkar var belə olardı. Zeytunu ilə birlikdə, parmizan pendiri ilə birlikdə. Yox, Günlərə. Bilirsən niyə görə? Günlərə xanım deyir ki, deməli, makaronu əvvəlcə qaynatsaydın, sonra onu süzüb yağda qızartsaydın, sonra onun üstünə nə əlavə eləsəydin? Hətta olmadı da Günlərədir. Sən də onu qarışdırdın ki, o oldu makaron. Qoyun ətin nədir? Hə? Makaron, İslam. Risotto hazırdır. Məryəm xanım, siz risottodan danışın, burada da İslam makaron yiyin. Risottoya əvvəlcə kərə yağını, zeytun yağında soğanı qovururuq. Sonra düyünə əlavə eləyirik. Aha. Sonra ağ şərab əlavə elədik. Ağ şərab? Aha.
axşarab əlavə elədik. Sonra 200 qram su ilə tərəvəz bulyonunu qarışdırıb vururuq. Axıra yaxın krevetka ilə göbələyi, qovrulmuş krevetka ilə göbələyi vurduq. Sonra parmezanı vururuq, biraz da qalır, götürürük. Hazırdır. Bruschetta? Bruschetta üçün də çörək qızardırıq. Üzərində pomidordur, qabıq hissəsi. Pomidoru xırda doğruyuruq, sandviçi deyirlər. Üzərinə oreqanı, sarımsaq, zeytun yağı, tuz istiyor, sövqə görə. Hazırdır. Hazırdır. Ton balığı, salat. Necə hazırlandı? 5 ədəd çapır, 1 ədəd qaynanmış yumurta, 1 ədəd qaynanmış kartof, 200 qram ton balığı, 1 ədəd sarı biber, qabıqlar nəzi-nəzi doğranıb, 1 ədəd pomidoru, onda qabıqlar nəzi-nəzi doğranıb, 3 çay qaşığı zeytun yağı, İçin tum olmayan zeytin özünüz bilərsiniz, yəni o özünüz vura bilərsiniz, tumlu tumsu. Təşəkkürlər, Azər, çox sağ ol. Mən istəyərdim ki, Ramil, ay Ramil, operatorumuz Ramil, paxıllıq eləmə. Bir dənə zəhmət olmasa, İslamı ver. Və İslamı, İslam, bir yaxın bana mənə necə göstərmişdim burada. Mən məcbur eləmirəm, bana necə idi, bunun dadı necə idi, nə ordu nə? Həqiqətən önəmli. Yəni, bir həmkarlarım da baxsın da. Ramil həmişə elədi axı. Ramil deyir ki, xeyr ola, mən də operatoram deyir, İslam da operatordur. Həmişə İslamı göstərirsə, amma məni yox. Dadına baxın. Minayə xanım. Əli. Düzdüm də. Hədə, özüm özümdə bir belə olur mu? Çox sağ olun. Az deyilir, bununki az deyil. Necədir? Yox, yalandan yox ha, həqiqəti deyin. Dad necə idi? Duzludursa duzlu deyin. Şiddirsə şidd deyin. Əladır. Əladır. Gəli bunu yumizada bişirə bilərəm. Ola. Necə? Biz bişirin, biz müştərilərimizə sataq. Təşəkkürlər Yumizda restoranı. Minnətdaram, bugün gəldiniz və bizim mətbəxtə iştirak etdiniz yeməklərinizlə birlikdə. Sabah yenə də saatlarınız 12.00-ı göstərəndə. Odlu alovlu nuş olsun, efirdə olacaq. Niyə odlu alovlu dedim? Sabah sizin üçün böyük bir sürprizim var. Görüşmək üzrə.